Turist səfərlərinə ilin hər fəslində maraq olsa da yay aylarında bu səyahətlər xüsusilə artır. Onların böyük əksəriyyəti istirahəti rahat başa vurub, geri qayıdırsa xoşa gəlməz hallarla qarşılaşanlar da olur. Kimi səyahət zamanı xəstələnir, zədələnir, başqa birisi çantasını yaxud sənədlərini itirir. Belə hallarda köməyimizə yalnız səyahət sığortası gələ bilər. Lakin ölkəmizdə səyahət sığortasına maraq azdır. Səbəbləri və sığortanın xərcləri barədə Elgiz Nəbilinin araşdırmasını. İndiyənə kimi səyahətim olubdu müxtəlif ölkələrə, amma heç bir zaman sığortam olmayıb. Hamısında da dost tanışlar olub. Ona görə getdiyim üçün gərək durmamışam. Artıq rasxoddur, belə deyək. Amma təbii ki, hansısa bir travel-la getsəm, öncədən onu sığortalayaram ki, mənim də o dostumun başına gəldiyi işlər gəlməsin. Məşhur təmsildəki kimi dostunun səhvindən nəticə çıxaran Kamran Məhərrəmov səyahət sığortasını indi daha çox ciddiyə almağa başlayıb. Deyir, dostum rezerv olunan deyil, tamam başqa otel nömrəsi ilə təmin edilmişdi. Mən də eyni aqibətlə üzləşmək istəmirəm. Kamran yaxın vaxtlarda tam sığortalı səyahətə hazırlaşdığını da gizlətmədi. Turizm mövsümünün başladığını, üstəlik COVID-19 pandemiyasının bitmədiyini, hətta yeni virusların yarandığını nəzərə alsaq, səyahət sığortasının əhəmiyyətini anlamaq kifayət edir. Bəs Azərbaycanda bu sığorta növünə maraq nə dərəcədədir? Mən cavabım lazımdır ki, mən başıma iş gəlməyib, amma Türklər demişkən, uçaqdan almışam. Məsələn, xarab olub, gecikdirmişik, özümüzü bu belə. Səyahətə gedəndə gərək qazancımız azalsın, o da təbii ki, sərf eləmir, amma səyahət sığortası ilə xeyir, heç maraqlanmamışam. 2-3 faiz idi təxminən, ancaq getdiyimiz paketdə 3-4 nəfərlik gedəndə avtomatik çox böyük məbləq eləyirdi bizə görə. Yaxşıdır, münasibətim yaxşıdır. Məncə elə də olmalıdır, həmişə, hər yerdə sığorta olmalıdır. Lakin turizm şirkətlərinin hesablamalarına görə vəziyyət heç də qənaətbəxş deyil. Şirkətlər ümumi səyahət paketi alanların təqribən 3-də 2-sinin turizm sığortasından imtina etdiyini deyirlər. Səbəblərə gəlincə... В основном из-за финансовых проблем, конечно же. Əsasən, maliyyə problemlərinə görə təbii ki, imtina edirlər və ya sadəcə istəməyənlər olur. İnanırlar ki, heç bir hadisə olmayacaq. Təbii ki, risk yüksəkdir, lakin bu onların seçimidir. Bəs səyahət sığortası neçəyədir ki, turistlər imtina edirlər? Beynəlxalq hesablamaya əsasən, hər ölkənin A, B və C kateqoriyasına bölünməklə müxtəlif zonalara görə təyin etdiyi qiymət tarifi mövcuddur. Azərbaycanda isə ölkə daxilində minimum 2-3 manat. Xarici ölkələrə isə 15 manatdan başlayaraq səfərləri sığortalamaq mümkündür. Pandemiyadan öncəki dövrdə sığorta yazılanda, yəni hər hansı bir bədbəx hadisə baş verdiyində sadəcə sığorta təşkilatı həmin bədbəx hadisələr barəsində təminat verirdi və sonra bu COVID-19 təminatı əlavə olandan sonra COVID-dən qabaqçı dövrdəki təminat olmaq şərtini COVID ilə bağlı problemləri də orada həmin o da özündə cəmləyir. Qeyd edək ki, hazırda Avropa ölkələri viza müraciətlərində sığortanı tələb kimi qoyduğu halda, əksər Asiya və Cənub-Şərqi Asiya ölkələri COVID-19 məhdudiyyətlərini aradan qaldırdıqları üçün səyahət sığortası tələb etmirlər. Elgiz Nəbili, Rizvan Əkbərli, Anar Ağazadə, İTV Xəbər.